Fövqəladə Hallar Nazirliyinin 102 qaynar telefon xəttinə Bakı şəhərinin Qaradağ rayonunda Sədərək Ticarət Mərkəzində yanğın baş verməsi barədə məlumat daxil olub. Dövlət Yanğından Mühafizə Xidmətinin mühafizə bölmələri və xüsusi riskli xilas etmə xidmətinin qüvvələri çağırış üzrə əraziyə cəlb olunub. Baş vermiş yanğınla mübarizə tədbirlər davam etdirilir. Olayla əlaqəli polis və adiyyəti dövlət qurumlarının əməkdaşları da hadisə yerinə cəlb edilib. Daxili İşlər Nazirliyindən təhlükəsizlik ziyanın miqyasının azaldılması üçün tədbirlərinin görüldüyü açıqlanıb. Təbibin tabeliyindəki Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasının 4 təcili tibbi yardım briqadası da ticarət mərkəzinə göndərilib.